İnvestə azı investisiya şirkəti sizi salamlayır. Dünya valyuta birjalarında dolların aparıcı valyutalara nisbətən orta qiymətinin 1% kimi ucuzlaşması, avronun dolara nisbətən məzənnəsinin 1 dolar 19 sent, funtun dolara nisbətən məzənnəsinin isə 1 dolar 35 sentə kimi bahalaşmalarına səbəb olub. Doların Türkiyəsinin nisbətən məzənnəsi isə 3 lira 92 kuruşa kimi ucuzlaşıb. Maliyyə bazarlarında isə avronun dolara nisbətən məzənnəsi 1 dolar 20 sent, funtun dolara nisbətən məzənnəsi isə 1 dolar 36 sentin altında qaldıqca bahalaşmalar müvəqqəti amillərlə əsaslandırılır və qiymətlərin hər an sürətli eniş dalğasına başlaya biləcəyi proqnozları güclü olaraq qalır. Türkiyə maliyyə bazarlarında isə dolların qiyməti əlavə olaraq 3 lira 88 kuruşa kimi ucuzlaşdıqdan sonra burada da qiymət hər an sürətli artım dalğasına başlaya bilər. Əlavə məlumatlar üçün isə investaz.az/analiz saytından istifadə edə bilərsiniz. İnvestaz investisiya şirkəti sizə yatırımlarınıza uğurlar arzulayır.